Migrasiya məcəlləsinə əsasən Azərbaycan Respublikasında qalmaq istəyən əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər olduğu yer üzrə qeydiyyata düşməlidirlər. Bunun üçün əcnəbinin və ya vətəndaşlığı olmayan şəxsin qaldığı yerin mehmanxana, sanatoriya, istirahət evi, pansionat, kemping, turist bazası, xəstəxana və ya digər belə ictimai yerlərin müdiriyyəti və ya mənzilin, digər yaşayış sahəsinin sahibi, əcnəbinin və ya vətəndaşlığı olmayan şəxsin ölkəyə gəldiyi vaxtdan 10 gün ərzində olduğu yer üzrə qeydiyyata alınmasını və qeydiyyat müddəti başa çatdıqda qeydiyyatdan çıxarılmasını təmin etməlidirlər. Əks halda, İnzibatı Xətalar Məcəlləsinin 577-ci maddəsinə əsasən, əcnəbini qəbul edən və onun qeydiyyatı ilə bağlı müvafiq tədbirlər görməyən şəxslər 300 manatdan 500 manata dək məbləğdə cərimə olunurlar.